Bir neçə gün əvvəl iyulun 14-dən 15-nə keçən gecə Kəpənəkçi kəndində zorakılıq hadisəsi baş verib. Kəpənəkçi kənd sakinləri tərəfindən Keşəli kənd sakinə qarşı zorakılıq tətbiq olunub. Kənd sakinləri Marnio Radiosu ilə söhbətləri zamanı hadisənin namus üstündə baş verdiyini dedilər. Onların sözlərinə görə zorakılığa məruz qalan gəncin Kəpənəkçi kənd sakininin həyat yoldaşı ilə münasibəti olub. Kişi həyat yoldaşının başqa kişi ilə münasibətinin olduğundan xəbər tutub. Sakinlərin sözlərinə görə qadının qaynatası onunla görüş üçün gələn Keşəli kənd sakinini dirəyə bağlayaraq ata-anasının gəlməsini gözləyib. Sonra isə Keşəli kənd sakinini buraxıblar. Hadisənin səhəri gün isə qadının qaynatası dünyasını dəyişib. Bütün baş verən hadisələrdən sonra polis gəncə qarşı zorakılıq törətdiklərinə görə ailənin 2 üzvü də daxil olmaqla hadisədə iştirak edən 8 nəfəri həbs edib. Hal-hazırda Kəpədəki kənd sakinləri polis tərəfindən həbs olunan şəxslərin azadlığa buraxılmasını tələb edirlər. Onlar gənclərin ədalətsiz şəkildə həbs olunduqlarını deyirlər. Evdə hamısı da olub, hamıya da yuxu dərmanı verir. O uşaqlar da buraya. Evin adamı tutub, kim tutub onu? Evin adamı tutub da, evin adamı tutub ölüb, ürək partlayıb, dözməyib, bu qıraqlı idi, bu şahiddi. Amma o müxanətdi. Kimin evinə, niyə daxil olursa, sən saat 3-də xalqın evinə? Subay sənin nə işin qalıb iki uşaq qadınına? Lap çağırıb da, bu həyatsız çağırıb da, bəs sən nə hari baxırsan, hari gəlirsən, gecə saat 3-də, hari gəlirsən sən? Əsas mənim tələbim odur, mənim ölüm ölüb. Ürəyi partlayıb, sağlam adamın ürəyi partlayıb, sək mənim içi qarışıqlı, mənim yoldaşım oradadır. Ölənin arvadı oradadır, elimin cavanları oradadır. Bu nətər indi mənim dayağıma gəlib. Burada dururlar bana köməyə, orada gecə də dayağıma gəliblər də. Onlar nəyə görə tutulmalıdırlar? Qolu görülmüyor, içi görülmüyor. Ölən məndə, qulağı kəsilməyib, qolu gipsdə döyür, ölməyib. Çılpaq gəlib hələ deyir, mənim paltarımı soyundurublar. Çalışıq o vətəndaş, niyə bu vətəndaşın ailəsi gəlib, ailəsini dağıdır? İki körpəşlər çöndür. Hamza dərmən verir, yaxudur. Həmən o ölən şəxs, mərhum, bu ailənin lokomotivdir, çəki qüvvəsiydi. Anası xəstədir, onun sonra infak qurub, həmən qaynəsini, sonra yorun dəşəkdədir. Bizim fikrimiz, o fikir tələb edir ki, o yedən şunun şəxslər buraxılsın. Sakinlər onu da qeyd edirlər ki, əgər həbs olunanlar azadlığa buraxılmasa, onlar toplaşaraq parlament binası qarşısında aksiya keçirəcəklər. Daxili İşlər Nazirliyindən Marnio Radiosuna verilən məlumata görə faktla bağlı Cinayət Məcəlləsinin azadlıqdan qanunsuz məhrum edilməni nəzərdə tutan 143-cü maddəsi ilə istintaqa başlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə hələ ki heç kim həbs olunmayıb.